Bugün baş veren bəzi hadisələrlə bağlı sizin internet televiziyanız vasitəsilə öz fikirlərimi ictimaiyyətlə, insanlarla bölüşmək qərarına gəldim və belə şəraiti yaratdığınıza görə sizə öz təşəkkürlərimi bildirirəm. Məsələ nədən ibarətdir? Ölkədə sabitliyin qorunması, qarşıdurmaya yol verilməməsi üçün bir vətəndaş olaraq öz qənaətlərimi, fikirlərimi dəfələrlə media vasitəsilə bölüşmüşəm. Mən fikir müxtəlifliyinin tərəfdarı olan adamım. Lakin hər bir məsələdə, o cümlədən də fikir müxtəlifliyinin özündə ölçünün, biçinin gözlənilməsini də həmişə qorumuşam və başqalarından da bu münasibəti gözləmək iqtidarında olmuşam. Lakin əfsuslar olsun ki, bir çox hallarda xoşa gəlməyən tənqidlərin güya haralarınsa tapşırığı ilə ucuz yola düşdüyümü üzümə çırpanların tənəli, ikrah doğrucu sözlərinin hədəfində olmuşam. İndi də özümün dərk etdiyim tərzdə hadisə və problemlərə göstərdiyim münasibət atəşlə qarşılanır. Hətta artıq qarğış tökməyi özlərinə rəva görənlərlə də bəzən rastlaşıram və bundan çox üzülürəm. Əvvəllər də, elə bugünün özündə də acı və zəhərli dillərə görə dilimin şirinliyinə o zəhərləri qatmaqdan uzaq durmuşam. Bunu tam səmimiyyətimlə etiraf edirəm və qarşılıq vermədən kimsənin şəxsiyyətinə toxunmamışam. Bir nəfər qalxıb deyə bilməz ki, hansısa məsələnin müzakirəsində və yaxud hansısa problemin çözülməsində və qələmə alınmasında kimisə təhqir etmişəm, kimisə xatirinə dəymişəm. Mən həmişə həddi gözləmişəm. İnsanlardan da istəyim bu olub ki, fikirlərini ifadə edərkən təhqirə, söyüşə yol verməsinlər. Ancaq bu mənfi hal bizim cəmiyyətin içərisinə elə daxil olub ki, artıq çıxarılması qısa müddətdə çox çətindir. Elə zənn etməsinlər ki, hansısa bir qorxu suç qarşımı kəsib və bu səbəbdən dilim gödəşdir. İnanın, heç əlaqəsi yoxdur. Hardasa bir qorxuya görə danışmağa nədənsə ehtiyat edirəm. Bu da istisnadır. Şükürlər olsun ki, bu zamana dək əllərim heç bir çirkaba bulaşmayıb. Həm də onu deyim ki, oğlum Rüfəti tamamilə haqsız cəzalandıran bu hökumətin pisliklərini görsəm belə və bu pisliklərlə indinin özündə də qarşılaşsam belə qisassı ovqatda özümü kökləmirəm və nəyin sacığına ölkədə idarə olunmayan vəziyyətin baş verməsində bir iştirakçı rolunu ifadə etməkdən tamamilə kənara. Sabah birisi gün adi bir qığılcım elə bir atəşə, elə bir alova dönər ki, bütün ailələr, günahlı və günahsız bütün vətəndaşlar, insanlar o alovun, o atəşin içində yana bilərlər. Biz bunu düşünməliyik. Düşünməliyik ki, ölkə Suriyanın vəziyyətinə düşməsin. Düşünməliyik ki, yaxın şərqdə baş verən qırğınlar Azərbaycanda hökmü sürməsin. Bir-birimizi başa düşək, əl-ələ verib vətənin dərdlərinin müalicəsi ilə məşğul olaq. Nəinki biri digərimizin təhqirinə yol verək və onu alçaldaq. Bayaq qeyd etdim, fikir müxtəlifliyi çox gərəkli bir anlayışdır. Lakin bunu əsas tutub, insanların özünü və ailəsini təhqir etməyi mən heç cür qəbul edə bilmirəm. İctimai-siyasi proseslərin təhlükəli hətta dayandığını bir anlığa təsəvvürə gətirdikdə, tövlükdə ölkənin düşündüyümüzdən də ağır faciələrlə üzləşəcəyini öz marağıma qurban vermək niyyətim olmayıb, bundan sonra da olmayacaqdır. Lakin ədaləti, qanunçuluğu, ölkədə
dövlət qaydalarının bərqərar edilməsini həmişə istəmişəm, bu gün də istəyirəm. Eyni zamanda bir sıra siyasi düşərgədə olan adamların da özlərini elə aparmalıdırlar ki, insanlar onların haqqında mənfi rəylərə gəlməsinlər. Lakin əvəzində nəyin şahidi oluruq? İddialar ərşə qalxır və savaş həddinə qədər gəlib çatır. Sabah savaşlı iqtidar, hakimiyyət, müxalifət. Qazanan kim olacaq? Xalq itirəcək, düşmən sevinəcək. Ətrafımız düşmənlə doludur. Bunları unutmamalıyıq. Yaxşı, bəzilərinin dediyi kimi, belə düşünək ki, mən ucuz yoldayam. Hətta bunu yazırlar. Təkrar-təkrar qələmə alırlar. Ucuz yolda olmağımın da səbəbi nədən ibarətdir? Nə üçün başqalarının adını çəkərək kəskin tənqid edirəm və Prezident İlham Əliyev haqqında bir kəlmə söz danışmıram? Yanılırsınız. Mən prezidenti də ciddi surətdə tənqid etmişəm və bu gün də onun hakimiyyətində baş verən hadisələri tənqid etməkdən çəkinmirəm və bundan sonra da eyni mövqeyi bildirəcəyəm. Eyni zamanda da müxalifətin sərgilədiyi proseslərə də biganə qalmam mümkün deyil. Bugün Amerika Birləşmiş Ştatlarının Türkiyə Respublikasına göstərdiyi münasibəti göz önünə gətirin. Suriyadakı problemlərlə bağlı Türk qardaş ölkəyə sanksiyaların tətbiqi barədə qətnamənin qəbul edilməsi bizi bir Azərbaycanlı olaraq və Türk qardaşlarımıza öz dəstəyimizi əsirgəmədən Amerikaya bu ədalətsiz işinə görə öz etirazlarımızı bildirməliyik. Başlıca səbəblərdən biri də budur ki, sabah arxayın ola bilmərik, həmən Türkiyə üzərində sınaqdan keçirilən bu ədalətsiz münasibət bizim üzərimizdə, Azərbaycanın və Dağlıq Qarabağın üzərində keçirilməyəcək. Mümkün haldır. Ona görə də heç kimə inam yoxdur. Öz-özümüzə inanmalıyıq, öz-özümüzə məhəbbətlə yanaşmalıyıq, təhqiri, söyüşü bir dəfəlik kənara atıb masa arxasında oturmalıyıq. Burada iqtidarın üzərinə düşən vəzifə böyükdür. Dövlətin idarə etmə sistemi onun əlindədir. Siyasi düşərgə sahibləri ilə, düşərgədə olan siyasətçilərlə görüşüb mütəmadi əməkdaşlıq çərçivəsində problemləri çözmək mənə belə gəlir ki, hazır ki, iqtidar, müxalifət münasibətlərində gərginliyi aradan qaldırmış olar. İddiaları kənara qoyub, yenə təkrar edirəm, iqtidarlı müxalifətlə hər kəs bir addım ayaqlarını geri qoymalıdır. Bunu bizdən vətən tələb edir. Mən sözümün sonunda əslən Misirli bir yazıçının ilk Nobel mükafatı laureatıdır, Müsəlman kimi. Onun bir hikmətli sözü ilə bitirmək istərdim. Ona sual verirlər ki, siz möcüzəyə inanırsınız mı? Cavabı çox dürüst və dəqiq olur. Bəli, mən möcüzəyə inanıram. Və dünyada iki müsəlmanın sözünün bir-birini tutmasını dünyanın ən böyük möcüzəsi hesab edərdim. Müsəlmanıq, bir-birimizi eşitmirik. Ancaq Quran, müqəddəs kitabımız bir-birimizə mehriban olmağı, bir-birimizə dəstək verməyi qarşımıza qoyur. Xilaf çıxmayaq buna. Xilaf çıxmayaq vətənimizin talihinə. Biri digərimiz haqqında hər hansı münazə irəli sürərkən onun iradəsinin əleyhinə gedərək söyüşlərlə, təhqirlərlə hər hansı münasibət sərgiləmək doğru sayılmır və mən nəhayət bu fikirdəyim ki, söyüşlə siyasət bir araya sığmaz. Söyüşlə, təhqirlə mədəniyyət bir araya sığmaz. Mədəniyyətə gələk.
Linebet, dünya üzrə ən yaxşı idman mərci oyunları ətrafında yaradılmış yeni online bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosipet yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilgisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.